AbŞ mütəxəssisləri bütün dünyada sürətlə yayılan və minlərlə insanın ölümünə səbəb olan koronavirusla bağlı yeni fakt aşkar ediblər. Sondəqiqa.com xəbər verir ki, koronavirusun ağciyərdən başqa insanın beyininə də zərər vurduğu məlum olub. Alimlər bu məsələnin ciddiliyini ifadə edərək bildiriblər ki, ağciyərlərin fəaliyyəti Pozulursa, xəstəni respiratora bağlayırıq. Beyin üçün isə eyni çıxış yolu yoxdur. Nevroloqlar bəzi koronaviruslu xəstələrin beyinində ciddi pozuntuların yarandığını aşkarlayıblar. Həmin xəstələrdə koronavirusdan sağaldıqdan sonra nitqin pozulması və reaksiyanın zəifləməsinin müşahidə edildiyi vurğulanıb.